Kılıçdaroğlu. Efsane taborumuzun şehid olan Quliyev Şəhriyar tədbirində mənim dəvətli oldum və də iştirak edirik. Şəhriyar haqqında danışmaq biraz ağırdır. Niyə görə mənim çox yaxın dostum olub. Həm xidmətdə uzun illər bir yerdə xidmət eləmişik. Eyni hərbi hissədə, eyni taburda olmuşuq, hətta eyni qrupda olmuşuq. Hərbi hissədə bütün fəaliyyətlərimiz bir yerdə olub. Hərbi hissədən çıxanda çöldə olan fəaliyyətlərimiz, çöldə olan dostluğumuz, yoldaşlığımız da davam edirdi. Şəhriyar öz ixtisasını çox mükəmməl bilən, o bizi ixtisaslar da çox qəşək, mükəmməl bilərdi. O ixtisasları mükəmməl bildiyinə görə də onun belə də döyüş fəaliyyətləri çox qəşək, gözəl olurdu. Döyüşdə onun qorxmazlığı, mərdliyi, cəsarəti. O belə deyək, sağ ikən belə də özü öz qisasını almışdı artıq. 150-dən çox düşmənləri məhv eləmişdi. Onların sizlə bir polkovnik, leytenant olmaqla tapışırıq gələndə daim can atırdı ki, irəlləsin, irəlidə o geçsin. Döyüşün planlaması olsun, hardan getmək lazımdır, hardan gəlmək lazımdır. Bütün hər şeydə belə dedi, can atırdı ki, irəli geçsin. Özü ağdamlıdır, amma Şuşada dünyaya gəlmişdi. Həmişə də dediyi bir söz vardı ki, o Şuşaya basmaq istəyirəm, o Şuşada özüm döyüşmək istəyirəm, özüm orada gedib iştirak eləmək istəyirəm. Qismət olmadı. Şəhidliyi zirvəsindən uzaldı. Amma yenə dediyim kimi, şəhidliyi zirvəsindən uzalsa da yəni öz qisasını aldı. Yəni, günün bu günü özü orada olmasa da onun sayəsində onun atası, anası, qardaşı, uşaqları onun doğma diyarına ayaq basırlar Şəhriyara görə. Çox sağ olun. Allah razı olsun. Sağ olun.